Fərid Hüseynovdur. Buyurun səhnəyə. Təşəkkür edirəm Xalidə xanım. Fərid Hüseynzadə, SMS kodu 17. Əgər Fərid Hüseynzadəni bu yarışmada görmək istəyirsinizsə, bir səs üçün 17 yazıb 88-73, 10 səs üçün 17 yazıb 88-75, 50 səs göndərmək istəyirsinizsə, 17 yazıb 88-20 nömrəsinə səs göndərə bilərsiniz. Fərid, buyur, bu meydan, bu da sən. Kimlər üçün alçaq, kimlər üçün uca dünya səni? Ey qoca dünya, qoca dünya səni. Sevib aşıq olmaz idim yəni Sən qocavan yaşımda idin məni Hey qoca dünya, qoca dünya sənin Kaş belə bilsəydim əgər kimsəni Sevib aşıq olmaz idim yəni Sən qocavan yaşımda idin məni Hey qoca dünya sənin Özürəm bu dərdə bax necə Küləkdən alıram ətrini hər gecə Sevən insana dərman olur içə-içə Şiirlərim, nəğmələrim sadəcə Var əpula dəyər verən qızlara Oxşadın oxşamağını istəməzdim Səni elə çox sevirdim ki sevgilim Belə vəfasız olmağı gözləməzdim Kaş belə bilsəydim əgər kimsəni Sevib aşıq olmaz idim yəni Sən bu cavan yaşımda idin məni Hey qoca dünya səni Kaş belə bilsəydim əgər kimsəni Sevib aşıq olmaz idim yəni Sən bu cavan yaşımda idin məni Hey qoca dünya səni Canım bil ki canım sənindir Bəlkə də yoxdur gözündə qiymətim Unutmusan asanlıqla sənindir Nə olsun axı kasıb cavan oğlanım Diplomsuz orta savad insanam Mən istəməzdim belə olsun axı Uca yaradan məsləhətinə heyranam Kaş belə bilsəydim əgər kimsəni Sevib aşıq olmaz idim yəni Sən bu cavan yaşımda idin məni Hey qoca dünya sənin Kaş belə bilsəydim əgər kimsəni Sevib aşıq olmaz idim yəni Sən bu cavan yaşımda idin məni Hey qoca dünya sənin Kimlər üçün alçaq, kimlər üçün uca dünya sənin Hey qoca dünya sənin Fərid Hüseynzadə, SMS kodu 17.
tələffüzləri də gözəldir, xoşuma gəldi. Ürəyi də var, hiss eləyir. Meyxana bu dəqiqə hamısı musiqilidir onsuz da. Elə bir meyxana daha qalmıyor. Siz onu, Ceyran xanım, özür istəyirəm, belə bir sual vermək istəyirəm. Müğənni kimi görmək istəyirsiniz, yoxsa meyxanaçı kimi? Yox, mən müğənni kimi görmək istəyərdim bunu. Buyurun, Zakir müəllim. Mən də hiss elədim ki, duyğuludur. Yəni, oxusaydın, məncə mahnılar oxuya bilər. Amma bu musiqi meyxanat da. Burada indi cavanlar əsasən bu üsluba qulaq asırlar. Çox qulaq asırlar. Cavandılar da, nə deyə bilər? Amma siz də Ceyran xanımın fikirlərini qoşulursunuz. Yaxşı, bəli. Nəsə bir şey hazırlamaqlar. Gözləyirik. Çox sağ olun, Allah razı olsun. Fərid, buyur tamaşaçılara müraciət elə. Deyir, unutmaq asanmış sən deməsən üçün, bəlkə adımı belə unutmusan sən. Mənim arzularla qoruğum eşqi öz əllərinlə dağıtmısan sən. Heç kimi unutmayanlardan səs gözləyirəm. Gözləri çatan SMS göndərsinlər. Ay Fərid, deyəsən sənin... Gör, nə gözəl daxili aləmi var da bu yoldaşında. Onu içərdən, daxildən çıxartmaq lazımdır. İnşallah növbəti həftələrdə biraz, bəli. Fərid Hüseynzadəni bu yarışmada görmək istəyirsinizsə, bax, bu cür qəzəllər, şeirlər, mahnılar ondan dinləmək istəyirsinizsə, o zaman 17 yazıb 88-73-ə 1 səs, 17 yazıb 88-75-ə 10 səs, 50 səs göndərmək istəyirsinizsə, 88-20-yə 17 yazıb göndərə bilərsiniz. Fərdi, yola salırıq, sən gözləmək.